Pekində Azərbaycanın müstəqillik günü qeyd edilib. Rəsmi qəbulda ölkəmizin Çindəki səfiri Əkrəm Zeynalı 1918-ci ildə müsəlman şərqində qurulmuş ilk dünyəvi dövlət olan Azərbaycan Xalq Cümhuriyyətinin 2 illik qısa zamanda nail olduğu uğurlardan danışıb. Həmçinin 1991-ci ildə müstəqilliyini bərpa edəndən Azərbaycanın üzləşdiyi çətinliklər, o cümlədən Ermənistanın hərbi təcavüzü diqqətə çatdırılıb. Məhz ümummilli lider Heydər Əliyevin hakimiyyətə qayıtmasından sonra Azərbaycanın siyasi sabitlik və sosial iqtisadi inkişaf yoluna qədəm qoyduğu vurğulanıb. Ulu Öndərin Azərbaycanın Çin ilə münasibətlərinin inkişafına böyük diqqət göstərdiyi də qeyd edilib. Müstəqillik günü münasibəti ilə Azərbaycan xalqını təbrik edən Çinin Xarici İşlər Nazirinin müavini Ma Caosu bildirib ki, Prezident İlham Əliyevin liderliyində Azərbaycan milli maraqlarına uyğun olaraq inkişaf yolunda inamla irəliləyir. Mərasim Azərbaycan incəsənət ustalarının ifasında konsert proqramı ilə davam edib.